Uy. Düz başıma düştüm. Gördüm. Değerini aktardın diyor. Bu da değerini. Düz düştü başıma. Gördün mü? Bayaktan aktardın. Değmişlerin hamısı yerde diye. Vay dede vay. Buna bak. Sabahınız hayır olsun. Ne tersiz? Yok tutaklarım düz tepeme düştü. Böyle şey yoktu. Bak bu da bu Allah'ın bir kısmetidir de. Deyir Allah. Ağzına çotur altında gönderim deyir. Hani hamısı düşüb ey. Hamısı düşüb yere. Bir tane normalisi yoktu içinde. Değmişi. Aha. Bu da böyle. Hani? Evet deniyorum. Tut gözel şeydi. Bunu seher seher ac karnını gerek versen. Ne tersiniz? Ne var ne yok? Ben öyle yerdeyim ki daha önce buranı özüme məskən seçmişim. Günay efirdədir, canlı yayımdadır. Bilirəm. Mən də yaxşı bir yerdəyəm. Sabahınız xeyir. Oy. Oy, nə gözəl insan geldin. Nə gözəl. Hoş geldin. Oy, can, nə tərsiniz? Bayaqdan niyə gəlmədin? O qədər arzuluyurdum, o günü gəlməmişəm. Sənin nə qəşək sevdiğin var. Qəşək günün olsun, kurbandı. Can, çox sağ olun. Salam ana. Nə tərsən, gözəl ana. Sen ne gözelsen böyle. Maşallah. Gözel günlerim. Tuzu gözdeyme. Sen Allah sağ salamat düş sonra diyorsun Zahur'un gözü değdi. Ne tersiniz ne var? Can çok sağ olun. Ne tersiniz ne var ne yok? Sizi gördük. Pozitivlik. Salam aleyküm. Ne tersiniz? Salam hoş gördük. Necəsiz ne var ne yok? Ben önce Mingəçevirin belə deyik de sakin olmuşam. Ya mənli başlı. Bak burada Mingəçevir regional hospitala gelmişim. Ne dersiniz? Siz de burada işleyirsiniz değil mi? Sizin MRT'de telefonunuz gitmemişti mi? Sağ ol. Sen neydin o? MRT'de benim telefonum. Qırlı bir ekranı çatlayıb bak hala sen neydin? Sizin deyilmiyim. Geçen defa bakmıştık. Necə kız ekranı çatlayıb Allah hamd olsun. Necə var elə təsir vermişdi keçən dəfə. Allah haqqı canlı yayımdayım. Açıb göstərərəm necə çatlatmışsınız mənim telefonumu. Bizim qazimiz gəlibdi. Hanı qazimiz? Hanı qazi? Qardaş salam nə tərsən? Nə var? Sağ ol qadan amısan. Sənin nəvən olmuşdu keçən həftə. Hə? Oğlun nəvən olmuşdu. Bəs oğlun hanı? Oğlum Bakıdadır. Bakıdadır? Hə, müalicəyə gedib. Müalicəyə gedib. Nə olub ki ona? Minada düşüb də. Dalğaya düşüb, hə? Vanla deyilir. Allah kömək olsun. Bax, bu qazi anasıdır. Gözəl anamdır. Keçən həftə bu anamızın bir oğul nəvəsi, qazimizin oğlu oldu. Mən nə demişdim sənə? Nə söz vermişdim? Bax, bu da anamız üçün. Baba, bu da mənim sizə hədiyə olan beşiyim. Bax, bu qazimizə hədiyə olan beşiyimdir. Bax, gör nə qəşəngdir. Sağ olsunlar. Mən bunu sizə o gün söz vermişdim. Elədir. Söz verdiyim kimi də yerinə yetirdim. Əgər xatırlayanlar bilirlər ki, keçən həftə xatırlayırsınız, bu anamıza mən burada müjdə vermişdim. Kim xatırlayır onu? Kim xatırlayır? Səkinə xanımı, böyük sənətkarımızı salamlayıram. Öpürəm, bağrıma basıram. Azərbaycanın böyük səsi, gözəl sənətkarı. Eşq olsun sizə, Allah sizi qorusun, Səkinə xanım. Bax, bu qazi anamızdır, qazimizin anasıdır. Ötən həftə mən bura gələndə onun bir oğul nəvəsi dünyaya gəldi. Mən də söz verdim ki, gələn həftə gələndə sənin beşiyin məndən. Hədiyə olacaq məndən. Mən də hədiyə olaraq, bax, bu beşiyi sizə təqdim edirəm. Bax, elə burada xəstəxananın içində sağ salama, sağlıqla yatsın içərisində. Böyük oğlan olsun, vətənə, torpağa, xalqa. Yararlı bir övlad olsun. Nə bilim, atası kimi dəyərli bir oğul olsun Azərbaycan üçün. Bizim də əlimizdən nə gəlir, gücümüz nəyə çatır onu da elədik. Çox sağ ol, minnətdarım. Dəyməz ona, nətər uşaq, yaxşıdır? Yaxşıdır. Bəs mənim sizə nə vaxt aparasın? Mən, indi mən onu sizə təklif eləmək istəyirəm. Aha, aha, deyil. Günay xanımla bərabər. Yox, mən bugün tək gəlmişəm. Yox, Günay xanımla istəyirəm. Uşaq, bax, bu qədər Azərbaycan xalqının qarşısında deyirəm. Uşaq, anadan 10 günüsü mən sizi qonağa çağırıram. Hələ olmayıb da, hələ. Hələ olmayıb. Hə, hələ bu şey anasının bətnindədir. Heç mənim yaddan çıxıb elə bilirəm ki, anadan olub. Yox. Mən sizi qonaq çağırıram, ay zarif. Başını, mənim gözümüzdə nə vaxt olacaq? Avqustun əvvəlinə düşür. Avqustun əvvəli ola bilər ki, biz Azərbaycanda olmayaq.
Anadan olsun, bir 10 günlük adı olsun, ondan sonra gəlir də. Bir 40 çıxsın sonra gəlir də. 40 çıxdı, çıxmadı qapımızdan. Yox, deyirlər deyil, 40'lı uşağın üstünə getməzlər axı. Olsun, ona deməkdir. Yaxşı deyir, deyir, günahsız olmaz, gördüm. Hə, günahsız. Günah görürsən, deyir, sənsiz gəlmə, günahsız gəlmə. Yox, Günay xanım nasıl dəvət edir. Baş üstə, gözüm üstə, əzizim. Amma sizin də nömrənizi verin ki, mən sizə zəng edeyim. Sizin nömrəniz məndə var, əzizim, narahat olma, Günay. Hamısı məndə var, narahat olma, baş üstə. İndi canlı yayımdan çıxım, verəcəm nömrəni, yaxşı? Yaxşı. Öpürəm sizi, təşəkkür edirəm. Və bu da bizim beşiyimiz, söz verdiyimiz kimi gətirdik, təhvil verdik. İnşallah, biri yazıb ki, 20 manat pul vermişdiniz, müştuluq kimi, deyə ora yazıbdır. Ha, saxlayıb ey onu, başına dinlərəm. Quran haqqı. Bu uşaq böyüyüb yekə kişi olana qədər onu saxlayın. Onu mütləq, and içmişəm, mən elə bir qadınam ki, dediyim üstündə. Ay Allah, mənim o qədər xoşum gəlir belə, belə məqamlardan. Mən uşaq anadan olanda elə sizi də dəvət eləmək istəyirəm ki, birlikdə çıxardaq. Hə, hələ. O günü biz bilmirik axı nə vaxt ola bilər. Mən onu nə bilim, nə vaxt. Mən sizinlə əlaqə saxlamaq istəyirəm, nə qadasın. Baş üstə, zəhv verəcəm sizə, yaxşı? Nömrəni burada olun, yaxşı, nömrəni verəcəm, əlaqə saxlayam. Nətərsiniz, nə var, nə yox? Şəkil çəkdirək, gec çəkdirək, nə var, əcəb bəs. Gəlmişəm mən, Mingəçevir Regional Hospitala, bax buradayam. Sağ ol. Biz həftənin ayın sonu Allah qoysa gələcəyik Vüsal Mahmudovla. Vüsal Mahmudov bu ayın sonunda inşallah burada Mingəçevir Regional Hospitalda öz xəstələrini qəbul eləyəcək. Travmatoloji, ortopedik problemlərlə olan xəstələrini. Nə istəyirsən qardaş? Gəl. 2 manatdan yığın. 2 manatdan yığın çəkdirək. Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Bax, bu xəstəxanada niyə mən tez-tez gəlirəm, deyirsin, Skyzor, ilə hər ayın əvvəli, axırı, orta, hər həftə mən buradayım, bax, bunu biləsiniz. Hər həftə buradayım, hələ Rəşad Çolan da bura gələcəkdir. İyun ayında Allah qoysa Rəşad Çolanı gətirirəm bura. Özdə birinci qəbul bütün hamı üçün pulsuz olacaqdır. Ona görə də kim Rəşad Çolanın qəbuluna gəlmək istəyirsə, gəlsin, hamısı yazılsın. Mənə hara aparmaq istəyirsən, gecəm, laboratoriyaya gedirəm mən. Gedirəm laboratoriyaya, mənim qanımı içən laboratoriyanıza. Mənim qanımı içən laboratoriyam. Həmin o qızlar. Nətərsiniz? Nə? Keyfiniz, əhvalınız, yaxşısınız? Görsənmək istəmirsən sən? Niyə görsənmirsən ki, nə olubdur ki? Siz həkimsiniz burada? Yox, mən laborant tibbacısıyım. Laborant tibbacısı. Nə olar, bu aparatlarınızdan bizə biraz danışın da. Nələr var burada? Biokimyəvi analizlər burada olunur. Aha. Aha. ALT, AST, hamısı bunun içərisində olur. Bunun içərisində olur. Bunu ac qarına vermək olmaz da ALT, AST-ni. Ac qarına da vermək olar. Tox qarına. Tox qarına da vermək olar. Bax, belə bir laboratoriya cihazı, aparatı. Hə. Bax, görürsünüz, bax, burada. Sonra belə bir, bu şəkərlə bağlıdır, 100%. Yoxsa nədir bunlar? Bunun içində nə var? Bunu açmaq olarmı? Aha. Termostat nədir? Yəni burada nə olur? Termostata qanunu götürürük. Aha. Onun HS-i var. Eritrositlərin çökmə sürətini termostatda. Aha, deməli eritrositlərin çökmə sürəti burada olur. Hə. Bu 37-dir də. Hə, 36.5 37-dir. Bu aparatı da artıq hamı tanıyır laboratoriyada. Görürsünüz, bu aparatı hamınız tanıyırsınız. Qan analizini 5 dəqiqənin içində verən aparatdır. Bura mükəmməl bir laboratoriyadır, yaxşıdır. Burada elə yaxşı həkimlər, elə yaxşı laborantlar, mükəmməl. Hətta bu isə bizim hormon analizini eləyən, bu deməli hormon analizini eləyən cihazdır. Bu biokimyəvi analizi eləyən cihazdır. Bu isə hemoqramdır, qanın ümumi analizini eləyən cihazdır. Mükəmməl, nə tərsiniz, nə var, nə yox? Yaxşı olasınız. Salam, əleyküm əsalam. Nə qarşısınız, nə inirsiniz? Günay efirdədir, baxırsınız. Canlı yayımda. Para aparsan mənə baş. Gəl, gedək istasiyana. İstasiyana da apar, ver məni, görsən. Gedək. Nə yaxşı bu qazımızın anası gəldi bura. Mən dedim, birdən gəlməz. Deməli, bax, mən burada Mingəçevir Regional Hospitaldayam. Salam deyirəm, İsmail müəllim, siz necəsiniz? Canlıya girmək də bir təhlükədir, biləsiniz yəni. Salam əleyküm, nətərsiniz, nə var, nə yox? Keyfiniz, əhvalınız. Ay, bacım, aç görək buranı. Xəstələr dur deyək, hamısı yuxuda. Xoş gəldiniz. Salam. Salam, nətərsiniz, nə var, nə yox? Vay, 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 burnun kəsənlərə, düzətdirənlər. Cavan-cavan qızlar, nətərsiniz, gəlmək olar yanınıza.
Ay maşallah. Ay bala size ne olup böyle? Çok güldürmeyeyim seni yoksa burnun kopup düşecek. Kız kim eladı senin burnunu? Zahide İbazov. Yaxşı eləyib. Allah. Bak. Belki Zahide İbazov eləyib. Çok güzel doktor. Senin burnuna ne olmuştu ki? Çəfər əyiliyi var. Aha. İşte bir arada elətdirmişəm. Estetik həm çəfər. Hə. Sən? Məndə də estetik idi. Yəni buradakı vesestralarda ürəkdilər həqiqətən. Çox yaxşı. Çox yaxşı. Həkimin nə tər həkimdir? Çox super. Doğrudan? Ürək. Sən neçə yaşın var? 18. 18 yaşında olar, hə. 18 yaşında olar. Gözləyirdin ki, Allah, 18 yaşında olsaydı burnumu kəstirərdim. Deməli, burada plastik estetik cərrahımız da var. Zahid doktor. Zahid Eyvazov. Ay, maşallah, mən bilmirdim. Bak, necə keçdi əməliyyat? Sən onda yatmışdın ki, xəbərin yoxdur, ağarıblar orada. Bak, necə bir təsiratdır? Niyə həm məhz Zahid həkimi seçdin? Bizim qohumlarımız elətdirmişdi Zahid həkimi. Xala uşaqları da çox razı qalıblar onlar. Yəni burdakı baxımı da çox təriflədilər ki, yəni çox yaxşı baxırlar xəstəyə. İndi özün bax, özün gəldin, şahid oldun. Nətərdir? Çox ay Allah. Yaxşıdırmı? Bəli. Vəssalam. Sən oxursan, əsasdasa, yoxsa yox? Yox, vermişəm işlərimi. Hə, bu il qəbul olmasın, hə? Dedim təzə burnumla universitetə gedim. Hamı yazır Zahid Eyvazovdan. Deməli bu qızımız orta məktəbi burnundan oxuyubdu. Ali məktəbidir. Göster görüm nə qədər burnun sən Allah. Göster görüm. Qoy görüm bunun burnu nə budur. Yox, mən buydu, baxın. Bu sənin burnuna nə olmuşdu ki? Bunu niyə dəyə dedin ki? Ha, bu deyir də var etsədi burada. Deyirdi ki, budur, baxın. Deyirdi, belə oldu. Ay, maşallah. Gör nə qəşəng eləyibdi. Ha, yox, deyir, bunu elə göstərdi ona. Gör, deyir, girirdi ağzına. Burnun əyilib girmişdi ağzına. İndi qalxıb yuxarı, gör nə qəşəng. İndi baxsan, tam üzünə yaraşıbdır. Hə, çox. Deməli bu adamlar belədir də orta məktəbi bir burundan, ali məktəbi bir burundan, ərə də gedəndə 2-3-cü burun olacaq. Sağ olun, sağ olun. 3 burunlular. Nətəsiz? Sən də burnumu zahid edirsən? Xeyr, mənim anadan gəlmə burnumdur bu. Ay maşallah. Burada kimlərdə orada? Orada bağırsaq əməliyyatımızdır. Hə, onu 100% o kişi eləyibdi, o yaşlı. Türk həkimimiz eləyibdi. Burada kimlər var? Salam əleyküm. Nə tərsiniz? Gəlmək olar yanınıza. Xoş gördük. Nə tərsiniz? Xəstə ziyarətinə gəlmişəm mən bu günləri. Nə tərs edirsiniz özünüzü? Allah şükür, yaxşıyam. Hər şey yaxşıdır. Kim elədi sənə əməliyyat? Türk qurtuluş doktoru elədi. Haran elədi? Prostatdan. Prostatdan əməliyyat elə olundu. Yaxşı istəyirsən mi özünü? Evet. Əladı mı? Sən də orada. Can. Nə tərsən? Mən əmi zaurdu. Hə. Can, özünü nə tərs istəyirsən? Sən də oradan əməliyyat olundun? Bağırsaqdır səndə də. Allah kömək olsun. Allah özünü nə tərs istəyirsən? Doktor nə tər əməliyyat edir? Bax, Gülnar xanım. Deməli, yazıq həkim. Deməli, yazıq həkim əməliyyatı eləsin. Zülümü çəksin, hamı medsestriyə təşəkkür edəsin. Amma bilirsən niyə? Çünki onların bütün zəhmətini çəkən sizsiniz. Bax, burada əməliyyata həkim girdi, çıxdı, təbii o böyük məsuliyyətdir. Amma sizin zəhmətiniz danılmazdır. Bax, burada o təmizlikçilərin, tibb bacılarının, hamısının zəhməti çox böyükdür. Ona görə də onlara xüsusi təşəkkür düşür. Mədən əməliyyat elətdirmişəm sənə. Səni kim elədi əməliyyat? Doktor eləyib bunu da. Asəf doktor elədi səni də. Doktorun adını da bilmirik, başına dönərəm sən. Hardan gəlmisən sən? Tərtərdən. Sən hardan gəlmisən, Aqsaqqal? Yevlaqdan, Tərtərdən. Bəs sən hardan gəlmisən? Zakatala'dan. Oradan bura basa basa geldi ki gedirəm, gedirəm. Əvvəlki çəkilişdə gördüm. Ona görə bilirik ki, yaxşı doktordur. Ay maşallah. Deməli, qurtuluş doktorundan Asif doktorun, Zahid doktorun xəstələrini biz gördük. Sağ olun. Allah yastığınızı yüngül eləsin. Emin yazımı var. Az nə olur, gəl. O burundan məndən şəkil çəkdirəsən, üstü plus. Onu hara göstərəsən, kimə göstərəsən? Heç olmasa açandan sonra çəkdirər bizdən, həmin yazı. Gəlirəm. Nə tərsiniz, nə var, nə yox? Hə, narahat olun. Özünüzü necə hiss edirsiniz?
Təzə çıxmışsınız deyəsən əməliyyatdan. Hə. Otoplastika, rinoplastika. Otoplastika, rinoplastika. Bu bəli. Plastik rekonstruktiv əməliyyat idi də. Hə, kim elədi? Röşən Babayev. Röşən, hanı Röşən özü? Röşən doktor gəlib əməliyyat eləyir, sonra gedir. Hə. Nə tərz istəyirsiniz özünüz? Bax niyə Röşəni seçdiniz? Niyə? Sevirdim onu əməliyyatlarda görmüşdüm. Eləmi? Bəli, bəli. Nə işlə məşğulsunuz siz? Bəli, bəli. Müəlliməsiz. Əla, uğurlar. Bu xanımınsa travmatoloji Emin Kazımi. Emin Kazımi? Bəli, Kazımi. Emil Kazımi də əməliyyat eləyib bacımızı iki ayağında. Hər iki ayaqlarında ayaq deformasiyası var idi. Aha. Hər iki ayağı... Dümdüz olub indi. Bəli, hər iki ayağı çölə doğru deformasiya uğramışdı. Hər iki dizlərində pərtlik var idi, yuxarı və aşağı. Allah kömək olsun bacımızın da. Bax belə, görürsünüz nə gözəl həkimlər var. Burada insanlar gəlib, travmatoloji, ortopedi, bağırsaq, prostat, mədə, rekonstruktiv, plastik. Sonra hara aparırsınız məni? Gəl çək, sonra ürəyində qalacaqdır. Sən Allah gəl çək, sən deyirsən. Prosto belə sonra kimə göstərəsən bu şəkili, ona görə deyirəm mənə. Mədə sizə baxıram. Yaxşı edirsən qızım, yaxşı edirsən. Allah canını sağ olsun. Tez oluşumla gəlir. Günay xanım nədir? Yaxşıdır, çox sağ ol. Günay da canlı yayındadır, efirdədir. Günay xanım, sağ olun. Niyə çəkmir? Orada da bir pasiyentimiz var. Qoy görək burada kim var? Təcili yardımdan gəlibdi. Təcili yardımdan. Ha, salam anam. Salam. Şəkərim onun 100% oynayıbdı. Nətərsən, zaur deyil. Hə, bilirəm. Can, nətərsən. Sağ ol, oğlum. Sənə nə oldu belə, sən niyə belə özünü yerə yıxdın, sən belə döyülüdün, ay başına dönüm sənin, hə? Sən ağını yerə vuranda yer silkələnirdi, sən niyə? Tərtərlər zəif olur da. Tərtərli zəif olsaydı, o boyda bombardumanın altında ermənilər ki yağış kimi yağdırırdı, evindən, eşiyindən tərpənmədi, hamı qaldı. Oradan qaçdıq, gəldik, burada zar tutdu da bizim ağa. Can. Başına dönərəm. Yaxşısan mı indi? Baba tamam. Düzələsən hələ. Allahın köməkliyi ilə inşallah. Allahın köməkliyi ilə düzələsən. Sağ olun. Bunlara nə olub deyəndə xəstəxanaya gəlmişəm. Xəstəxanada da xəstə olur. Bir bunlara nə olubdu belə. Bunlar xəstə. Sağ ol, əzim. Təşəkkür edirəm. Hara aparsan mənim bacım? Mədinə Dilbazi də var. Mədinə Dilbazi. Endokrinoloq həkimimiz var. Əminə Dilbazinin başqa forması da Mədinə Dilbazidir. Endokrinoloq. O, belə ağızdan yoxlayan həkimimiz haradadır? İndi gedəcək. Anestezoloqu nə edirəm ki, mən? Hə, o, mənə hara aparırsan, sən Əzrət Abbas deyirsən. Sən MRT yerinə aparma, qurban olum sənə. Keçən dəfə də aparmışdın, telefonun getdi. Allah hamd olsun. Səni hələ yaxşı işdə saxlayıblar, ürəyim ağrıdır. Sən ona göndərdik. Bir dəfə telefonla olmaz, bu dəfə telefonu mənə verərsiniz, elə zamanlar MRT-yə. Hə, sağ olun. Qıymadınız 3000 dedin telefonunuzun gələn. 3000 nə da qızım, mən ömür... Bana sənə bir şey deyim, Allahımıza and olsun. Bax, telefon çıxan gündən, ümumiyyətlə, Azərbaycana gələn gündən, bax, bu telefonlar. Bu günə qədər mən telefona pul verməmişəm, hədiyə verdilər. Hədiyə, ona görə qıymadım. Hə, yəni, mən heç var, mənim əlim gəlməz ki, mən gedəm pul verəm telefona. Mən saxlasaydım, bunu yazıydı, daha doğrusu zərbalı yazıydı. Hə. Verməm, bizlərim üçün onu saxlasaydım. Sonra bu kimdir? Salam, mələkim, nətərsin ki, sənə? Mədinə Dilbazi görək kimdir belə? Milli Şuramı. Doktor, nətərsiniz, nə var, nə yox? Bu, çəki də varınızdır yanınızda. Siz nə həkimsiniz, ay doktor? Diyetolog. Cəmaat arıqlamaq istəyəndə sənin yanına gəlirlər. Elə olacaq, bəli. Hə? Bəli. Qulaq as, insanlar elə bilirlər ki, ay doktor, məsələn, elə arıqlamaq, yeməyi yedim, arıqladım, yemək yemədim, arıqladım, yemək yedim, kökəldimdir. Hə, elə deyil, yoxsa? Elə deyil. Bizim insanımız az yeyir əslində, ancaq kilo problemi var. Çünki yanlış yeyir.
ona elə gəlir ki, az yeyir. Bax, məsələn, mən səhər-səhər, belə deyək də, bax, mən səhər-səhər yuxudan durmuşam, deməli, yemişəm bir dənə yumurta. Aha. Yemişəm bir balaca yağ. Yemişəm biraz kəsmik. Aha. Bir stəkan da çay. Çox gözəl. Protein, bol proteini qidalar. Bir də göyərtə. Əla, lifimiz var, proteinimiz var. İdeal kahvaltımız olur. Yəni göyərtə yedim çoxlu. Nanə yedim, şüyüt yedim, keşniş yedim. Bu sizi günortaya qədər tox saxlayacaq. Sizi enerjili eləyəcək və bütün hüceyrələriniz bu yediyiniz qidalardan enerji alacaq. Amma bir də var səhər dururuq, bir konfetlə çay içirik və gedirik işə. Bu olmaz. Bu olmaz. Sonra işə çatırıq, 1-2 saat sonra başlayırıq, acırıq, əsirik, başımız ağrır. Çünki qan insulinimiz qalxır. Aha, qoy, bu ağıllı həkim oxşur, qoy, bunu belə çəkim. Siz de yaxın. Qan insulinimiz qalxır və biz 1-2 saat sonra acırıq, əsirik, titririk, əsəbi oluruq. Çünki yanlış yemişik. Karbohidrat bir anda qanda qalxır. İnsulin, karbohidrat qəbul etdiyimiz zaman... Deməli, bir sözlə sabah şəhər şirin şeylə mədəni başlamaq olmaz. Olmaz. Aha. O zaman enerji düşüklüyü yaşayarıq, əsəbi olaraq işdən də evə gələndə tam halsız elə yeyib yatacağıq, enerjimiz sıfır, həyat keyfiyyətimiz olmayacaq və ilərdə onkoloji xəstəliklər, diabet xəstəliyi, ürək xəstəliklərlə qarşı-qarşıya olacağıq. Niyə? Çünki çəkimiz artacaq. Bir də elə insanlar var ki, hocam, deyirlər ki, bax, məsələn, vallahi heç nə yemirəm, elə gün ərzində bircə loxma atıram qarnıma, elə bil hava ilə su ilə şişirəm. Bizim xəstələrimizdir, yəni rutin xəstələrimizdir bu siz dediyiniz şikayət. Ancaq biz gün ərzində onların yediklərini yazsaq, kalorilərini hesablasaq, görərik ki, onlar yandırdıqlarından daha çox yeyirlər. Yəni, bunlar yandırırlar 2 litr, belə lori dildə desək, amma yeyirlər 5 litr. Onlara tanıyırlar, sizi qız, burada hamı yazır Mədinə Dilbazi Regional Hospital. Mədinə Dilbazi Regional Hospital. Mən çoxdan regionala gəlirəm və kollektivi çox sevirəm. Çox dəyərlidirlər mənim üçün, hamı müdiriyyət başda olmaqla. Sevirəm buranı, bir də mən burada böyümüşəm, mən Mingəçeviliyəm. Deməli, kimin köklüklə bağlı problemi olsa, arıqlamaqla bağlı problemi olsa, sağlam şəkil. Bir də bir şey soruşum sizdən, hocam. Bax, məsələn, bir də görürsən ki, mənə zəhv vururlar ki, Azar, sən də tər arıqlamışsan, de biz də arıqlayaq. Mənim, məsələn, fərdi diyetam, məsələn, kiməsə uyğun ola bilərmi, olmazmı? Doğrudurmu, yanlışdırmı? Olmaya bilər. Xeyr, fərdidir. Hər şey bizim seçimlərimizdən asılıdır. Yəni, biz bir diyeti verəndə o insanın işini nəzərə alırıq, iş rejimini nəzərə alırıq, kilosunu nəzərə alırıq, seçimlərini nəzərə alırıq. Bir insanın yumurta allergiyası varsa, biz ona yumurtanı yediyə bilmərik. Bu adam şişəcək, ödəmə gələcək və həyatını itirə bilər. Yəni, bu individual olacaqdır, önəmlidir. Bu nüanslar önəmlidir. Bir diyeti hamıya təyin eləyə bilmərik. Bu şəkildə. Aha. Deməli, doğru bildiyimiz yanlışlar nədir? Kökəlmədə və arıqlamada. Doğru bildiyimiz yanlışlar odur ki, yanlış qidalanırıq. Yəni, bir məncə... Karbohidrat çox. Biz millət olaraq karbohidrat yeyirik. Çünki biz, həmişə xəstələrimə də belə başa salıram, biz millət olaraq çox müharibələrdən keçmişik. Çox çətin vəziyyətlərdən keçib analarımız, babalarımız, nənələrimiz və karbohidrat hər zaman ucuz olub, yəni çörək, un, düyü, kartof həmişə ucuz olub və biz bununla bəslənmişik. Aşa baxın, məclisdə aş qoyurlar, doldururuq, üzərinə bir dənə ət qoyuruq. Amma əslində tam tərsi olmalıdır. Əslində olmaz. İki qaşıq düyü qoyulacaq ora və ətini biraz, proteinini çox eləyəcəyik. Biz səbzə qoyacaq, yəni mütləq tərəvəz qoyacaq. Bu tam dolğun, tam həm hüceyrələrimizi bəsləmiş oluruq, sağlam. Deməli, yediyimiz zaman yanımızda olacaq həm karbohidrat, həm protein, həm lif. Bunların üçü də olmalıdır. Yəni, loru dildə desək, un məmulatlarından da olmalıdır. Deməli, göyərti də olmalıdır. Bu liflərdir, mədə barsaq üçündür. Və bir də ət lazımdır, zülal kimi. Karbohidrat azaldacaq, sadəcə obesləri qaldıracaq. Biz zülalla. Zülalla lifləri qaldıracaq. Və karbohidratı azaldacaq. Onda da arıqlayacaqsınız. Millətimizin ən çox yanlışlığa yol verdiyi budur. Halbuki biz onu başa salan zaman çox rahat şəkildə kilo verirlər, həyat keyfiyyətlərini qaldırırlar. Siz bilirsiniz, mən hələ eləyib arıqlamışam. Bəli, mən tam səmimi deyim sizə. Deməli, mən nə edirdim? Səhər tezdən dururdum, çörək qoyurdum ora, yağlı... Çünki elə öyrəşmişim. Elə öyrəşmişim. Şirin çay, peynir, çörək. Ay, sağ olun.
tamam çörəyi çıxartdım, az saxlamışam. Lavaşı qoyuram tosterin arasına, onu tamam isidirəm, içərisindəki nələr varsa bilmirəm, onlar hamısı buxarlanır, çıxır. Ondan sonra bir yumurtanı bunu yedim, sonra günorta çörək yoxdur, axşam çörək yoxdur. Maksimum dərəcədə o karbohidratı düyünlə, paxlalı bitkilərlə əvəzli, bəlli bitkilərlə əvəzli. Bəli, bəli, bəli. Bulgur, glikemik indeksi aşağı olan karbohidrat. Ən çox bulguru yeyirəm. Karbohidratın ziyanlı olanı var, daha çox ziyanlı olanları, məsələn, şəkər, peso. Peso birbaşa zəhərdir. Amma biz karbohidratı, bu glukozanı paxladan da ala bilirik, mərcidən də, noxuddan da, kəpəkli çörəkdən də, meyvədən də. Bəli. Yəni, əsas bizim şəkər alma mənbəyimiz, Allah bizi belə yaradı, meyvə. Meyvə, doğru, meyvə qurur. Doğrudur. Biz əmə hara qaçırıq, şəkər, aha, peso. Hocam, bilirsiniz necədir? İnsan o qədər şəkəri, belə deyək də, qeyri-təbii yolla qəbul edir ki, bədəninə öz bədəninin istehsal elədiyi və onun digər meyvələrdən, digər şeylərdən aldığının dadını artıq hiss eləmir. Ona görə biz elə bilirik ki, o şirin deyil. Çünki dadı daha, şəkərin dadı daha abartılıdır. Yəni, bir şirin bir muffin yiyək, sonra da bir dənə alma yiyək. Əlbəttə ki, muffinin daha dadlı gələcək. Çünki daha artığını qəbul edib bədənimizi öyrəşdirdiyinizə görə. Narkotik kimi bir şeydir. Aysol, bax siqaret elədi, ya, biləsiniz. Bax, məsələn, siqaret elədi. İnsan bədəni həm də eyni zamanda biz bilirik ki, nikotini istehsal eləyir özü. Beyin o nikotini istehsal eləyir. Ancaq siqaretdən biz daha artığını aldığımıza görə beynin istehsal elədiyini qəbul eləyə bilmirik ki, bu azdır. Elə bilirik ki, o azdır. Ona görə də, bax, sadəcə olaraq, həm də psixoloji olaraq insan özünü kökləməli bilmək. Çox sağ olun, sənlə çox danışdım elə bil ki, sağ olun, oturum, təşəkkür edirəm sizə. Mükəmməl həkimdir və Mədinə Dilbazini salamlayırıq bir daha. Kim regional hospitala gəlsə, gəlsin Mədinə Xamiyanı, onu buradan arıqlasın, yoxsa deyib, birinci buradan başlayın, yaxşı bir deyə. Tanıdınız mənim. Tanıdım, niyə tanımadın, fizioterapev. Aşağıda gəlmişim, bax, bu xanımdan başlayarsınız, yaxşı. Sağ olun. Sağ olun. Pasiyentədir, sizin söz verdiniz, pulsuz müayinələr. Aha, mən söz vermişdim, pulsuz müayinələr. Ha. Kimlərdə pulsuz müayinədə olanlar? Siz pulsuz müayinə olacaqsınız. Mənim hərbi müəllimim olub məktəbdə, işnəvəli məktəbdə mənim müəllimim olub. Heç deyərdiniz ki, ağlınıza gələrdi ki, bir gün gəlib tələbənizin yanında, şagirdinizin yanında sağlamlığınızla bağlı hər hansı məsələni həll eləyəcəksiniz. Allah yolunuzu açıq eləsin, kolay gəlsin, biz getdik. Allah sizi var eləsin. Sağ olun, öpürəm, təşəkkür edirəm. Var olasınız, var olasınız. Amma hansı həkimi? Aha. Sonra gastroenterologun yanına gedirəm. Bu gastroenterolog. Olacaq, istəyirsiniz 2 saat ərzində kim istəyir, gəlib pulsuz müayinə olunur. Hal-hazırda kim mədə bağırsağını, buradan canlı elan eləyirəm də, hə? Kim mədə bağırsağını pulsuz müayinə elətdirmək istəyir, tez dursun qaçsın regional hospitala, Mingəçevirə. Valla, 2 saat ərzində, bax 2 saat ərzində, saat neçədir? 12-yə qalıb 9 dəqiqə. 2-yə qalmış 9 dəqiqəyə qədər endoskopiya və kolonoskopiya pulsuz olacaq. Həm burdan, həm oradan pulsuzdur. Gəncədən salamlar var, salamlayıram hər birinizi. Mən bilirsiniz bəzən niyə bu canlı yayımda salamları oxumaq istəyirəm. Hamınıza minnətdaram, əllərinizdən öpürəm, zəhmət çəkib yazırsınız. Yeri gəlmişkən, Vüsal Mahmudovla bu ayın sonunda burada qəbulumuz olacaqdır. Kim travmatoloji, ortopedik problemləri ilə bağlı müraciət etmək istəyirsə, gəlsin. Yaxşımı? Ayın axırı gəlin, nə dərsiniz? Yaxşıyam, belə də nə? Hə, bu Mingəçevir, regional hospital. Gəlirəm, başına dönüb, gəlirəm. Hə, gözlə qadınam, gözlə gəlirəm. Deməli, kim regional hospitala pulsuz müayinəyə gəlmək, salam ürəyim, salam. Müayinəyə gəlmək istəyirsə, buyursun gəlsin, zəhmət olmasa. Endoskopik və kolonoskopiya pulsuz olacaqdır. Arıqlamaq istəyənlər də gələ bilərlər. Gəlin, zəhmət olmaz. Salam əleyküm. Bunların hamısını pulsuz qəbul eləyəsiniz. Yoxsa yox, pul vermişsiniz, yoxsa pulsuz eləyəcəksiniz. Eləmi? Dəqiq pulsuz. 100 var. Qohumları zadlandırmışsınız. Qohumları zadlandırmışsınız. Şəxsiyyətimi göstərin. Doğumda şəxsiyyətim. Hansı şəxsiyyətdir? Mənim, məsələn, əmim nəvəsi ilə mənim şəxsiyyətimi qoyub və heç üzdən doğuşam. Göyçəliyəm. Hə? Və doktor hər aldı?
Çoğdan boyda olmaz. Nerede sen? Ha? Nerede sen? Yandırdın sana. Yok. El elemeyeyim. Selam meleğim, selam. Oy. Namık doktor, ne edersiniz? Bak, değerli oğlan burada. Ejdaha diye bulan. Ejdahalar burada, ne dersin? İndi sen bana kulak as, hadi doktor gel buraya. Hı. İş başka cümledik, selam ne tersiniz? Deyirəm ki, indi sen bu... Mənə bak, onların bir dənəsi uşuluğu var. Onun bir dənə narkozu vuranda, belə də sedasiya eləyəndə. Ona bir kişiyə soruşaram da, övrəyini bu. Adama sedasiyanı vuranda, adam helə olur. Belə, hədi bunu elə bunu. Tamam yola. Gel sağ ol oğlum kardeş. Sen niye muayeneye gelmişsin? Mədə bastanın ne problemi var? Mədə göynəmə yok var. Mədəndə göynəmə var. Tamam yola. Deməli, yiyəndə, içəndə nəsə bir problem olur. Mədəmi yandırır. Aha. Deməli, bak burada avadanlığı sizə göstərmək istəyirəm. Baxın, Mingəçevir Regional Hospitalda. Bu həm kolonoskopiya, həm də deməli, gastroskopiya, kolonoskopiya hamısı bir yerdədir. Bizim hal-hazırda anesteziolog həkimimiz Polad doktor da buradadır və bizim Namiq Tağıyev gastroenterologumuz buradadır. Siz də qazisiniz. Allah sizi var eləsin. Allah sizi qorusun. Sağ ol. Qorusun. Allah sizi var eləsin. Ha, deməli sən bu burada işləmir ki? Xeyr. Ha? Xeyr. İşçilərimiz olacaq. Bütün müayinə edəcəksiniz. 2 saatda elan elədiniz. 2 saatda mən a qardaş, bax sizə nə dəxli var? Bax bir dənə şey deyim də sizə. Bax mən burdan bunu görüm, dayanıram. Canlı yayından elan eləyirəm. 2 saat ərzində ki Mingəçevir Regional Hospitala gəlmək istəyirsə buyursun gəlsin. Buyursun gəlsin və Regional Hospitalda öz müayinələrini pulsuz, tam təmənnasız. Endoskopiya, kolonoskopiyanı pulsuz. Gastroskopiya və kolonoskopiyanı pulsuz. 2 saat ərzində kim 5 nəfər yaxınlaşsa ilk. Hə. Onlara pulsuz. Bax, həm burada amma doktor, mən sizə bir şey deyim. Gastroskopiya ilə kolonoskopiyanı yoxlaşdırmaqdan ötürü adam gələ 3 gün qabaqdan yeməsin. Aç qarına kim varsa, kim aç qarnadsa hal-hazırda. İndi yanar qarnı adam. Kolonoskopiya biraz imalə təmizliyi uzun sürə. Gastroskopiya müalicəsi sedasiya ilə pulsuz. Aha. Deməli kim mədəsini yoxlaşdırmaq istəyirsə, acdırsa dursun həmən gəlsin Mingəçevir Regional Hospitala. Yeməmisinizsə, mədəniz boşdursa, buyurun gəlin Mingəçevir Regional Hospitala və burada mədənizi həmən dəqiqə pulsuz eləyəcəklər. Narkoz var, yatızdıraq. Sedasiya ilə. Yəni belə da belə olmur. Uçursan zonto qışqıra-qışqıra bağıra-bağıra. Ay Allah mədəm deşir. Ay Allah boğazından keçmədi. Belə şeylər yoxdur. İndi qaqa sən uzan. Sən uzan ay qaqa, sən uzan. Gör indi sənin başına nə oynatacaq. Bu ancaq mədəsini eləyir də, hə? Bir xanımımız da var, kolonoskopiyada hazırlanır. Aha, yox onu çəkənmərəm də, kolonoskopiyada. Monitoru çəkir. Hə, qaqa, indi səni, bir səni nağaracaqlar. İndi 15 dəqiqə ilə rahat yatasın ki, pa, elə bir dünyanı adama verirlər. Gələ ağzın bağlamazdın, bir şey soruşaydın buna şey söyledin, narkoz vuran. Buyurun. Hayır, yoyu bağlamazdın. Yok, bağlama. Sen Allah bağlama. Sen Allah bağlama, o da bir kişiye soruşaydın. Evlisin sen? Evet. Uşaklar var? İki. İki uşağım var. Şimdi bir kişiye de soruşacağım. Ayvanda sorun. Yandırmayın lan. Yatırsan sorun. Tabii ki bu olmaz olmaz. Ha, bir tane tak ağzına. Ev yok öyle böyle soruşacağım. Kutanım. Ha. Sen aylanda ben soruşacağım. Ba. Başını keçirsin. Ba. Şimdi göğüne çekim sayacaklar. Yok diye etti. Kaka. 20. Özünü ne tarz istiyorsan. Ha? Yaxşı. Kulak az. Heç belə levi getdiğin olubdu haralara sayın. Düzünü de. Aylanda de. Onu aylanda soruşacağım senden. Olub, olmuyor. Ölkə xarici. Ölkə xaricinde dedi bak. Allah. Deməli, narkoz belə bir şeydi ki, adam düzgün nə varsa narkoz elədin arvadı. Bax deyib, ayağına. Evi yıxıldı bu adam, heç nə də getdi. Ölkə xarici. Ölkə xaricində dedin.
diyerek kuşlar. Ha ha, buyurun doktor, buyurun. Yani hal-hazırda hastamızda mədə şikayet olan hastada qaslas kapıya müamiləsinin sedasiya. Yani bir neçə dəqiqəlik yatma proseduru altında edəcəyik. Və bir məsələni buradan demək istəyirəm. Gastroskopiya müayinəsi zamanı mütləqdir ki, Helicobacter pylori dediyimiz mikrobun biopsisini götürək. Bunsuz gastroskopiya müayinəsinin heç bir anlamı yoxdur. Məsələn, xəstəyə baxırıq, heç bir görüntüdə bir problem yoxdur. Qastrit görmürük, heç nə görmürük, amma xəstənin şikayəti keçmir. Helicobacter pyloriyə bağlı ola bilər. Mikrob biopsisi alınır. Aha, indi gedirik. Yok, baxın. İndi gedək. Gedə bilərik. Getdik. Hocam, mən bir dənə göstərim. Bak görürsünüz, yatılı vəziyyətdə ağızdan girdilər, keçdi mədiyə. Ağız boşluğundan keçdik. Hal-hazırda qida borusundayıq. Aha. İrəliləyirik, seliyi təmizləyirik. Aha. Qida borusunda. Deməli qida borusunu görürsünüz hal-hazırda. Bu bəli. Ağızdan giririk, qida borusudur. Mədiyə çatmamışıq. Çatmamışıq. Heç 8 at heç nə yoxdur ki bu mədəsində. Heç nə yoxdur. Qida borusunun sonuna gəldik, artıq mədiyə keçdik. Bu mədədir. Seliklə doludur, xəstə ya siqaret çəkir adətə. Hə, ac qarına siqaret çəkib ona görə. Çəkir, ona görə belə selik olur. Seliyi təmizləyirsiniz indi. Çünki qida artıqları görürük, onu da təmizləyirik. Aha. Olur, mədə peristaltikası zəif olduğu zaman ürəndə, hə, qida artıqlarını gördüklərimiz. Aha. Bu mədənin içidir. Bu mədənin içərisidir. Aha. Bu hara? Bu 12 barmaq barsağa keçiddir. Buna biz kontrol dəlik bilirəm, ben bilirəm. Burada kiçik bir səhki görürük. Bax balaca. Hə, bax balaca, qastrit əlamətidir. Burada da nəsə var idi elə bil yuxarıda gördüm. Hə, yoxsa yox? Yox. Bu qida artıqları. Buradan 12 barmaq barsağa keçirik. 12 barmaq barsağda qida artıqlarını görürük. Görürük. Təmizdir. Təmizdir. 12 barmaq barsağın nazik barsağa gedəcək hissəsinə keçirik. Biz buna postpulvar duodenum deyirik. Təmizdir, katalogiyasızdır. Geridən qaydırıq mədəyə, mədədə alətlə tərs dönüş eləyib mədə dibinə baxacağıq. Döndərliyə baxın. Bura mədənin dibidir. Bəli, mədənin dibinə gəlirik. Aha. Köz dediyimiz kardioözofagial sfinktor aləti tamamilə qapadır. El arasında deyirlər mədə qırıcası. Xəstənin mədə qırıcası yoxdur. Aha. Yoxdur. Biopsi. İndi biopsi alacağıq. Helicobacter pylori üçün antral hissədə. O necə götürürsən doktor? Biopsi. Alət veriləcək. Aha, indi aləti verəcəkdir. Bu alət, biopsi forsepsi dediyimiz alət. Onu onun içində salırsan, gedir ora, gedir ora. Gedir ora. Aha. Keçəcək. Biraz qida artıqları müayinədə görsənir. Görədir, bu gecədən yediklərdir nədir? Bu dünəndən yediydi, bəli. Burnundan gəldi yazığın, darvada evə qoymayacaqdın. Biopsi forsepsini görürüz. Onu hardan artık götürürsünüz? Mədədə, antral hissədə. Siz götürdünüz. Bağla. Vəssalam, götürdük. Aha. O belə kimdiklərdə götürdü. Bəli. O sonra onu yerib ağrıtmaz ki, sonra. Onun xüsusi özünün qabı var. Ureaza testi dediyimiz 10 dəqiqə ərzində cavabı hazır olan test. Aha. Onu harda indi laboratoriya aparırıq. Ha. Baxın. Bu klo test deyirlər, aha, ureaza testi deyirlər. Götürdüyümüz parçanı bu içəriyə qoyduq. Burada rəng dəyişkənliyi olarsa, çəhrayı və yaxud qırmızı rəng. İndi taxacaq onun üstünə onu, hə? Taxmışıq artıq, buradadır, tikə buradadır. Aa, bəs onu nə test taxdınız? Buradan açıldı. Baxın, tikə oradadır, qırmızı tikə oradadır, bağlandı. Bir saniyənin içində baş verdi ki, bunamsa. 15 dəqiqə ərzində rəng dəyişkənliyi, çəhrayı və ya qırmızı rəng əmələ gələrsə, Helicobacter pozitivdir, əmələ gəlməsə neqativdir. Aa. Bu qədər sadə. Allah çox gözləyəcək. Xəstənin dinamik göstəriciləri normal, saturasiyası 100-dür, pulsu 78-dir. Artıq bax yazırlar, çox sağ olun həkim, yaxşı ki varsınız. Və doğrudan da bu çox önəmlidir, ya, bunu biləsiniz. Bu çox önəmlidir ki, dostlar, bunu eləyəsiniz. Çünki adətən daha çox siqaret çəkən insanlarda, doğru qidalanmayan insanlarda tez-tez bu mədə problemi olur. Və bu mədə probleminə görə də insanlar çox əziyyət çəkir. İnsanın bütünlükdə demək olar ki, həyatına təsir eləyir. Bax, ona görə də, hocam, mən bir dənə... Deyəsiz ki, də insanlar bax neçə aydan bir gastroskopiya və kolonoskopiya gəlməlidir və neçə ildən bir? Əgər xəstənin şikayəti varsa, mütləq gəlməlidir. Şikayəti yoxdursa, 40 yaşın üstündə olan hər bir insan mütləq kolonoskopiya, gastroskopiya müayinəsindən keçir. Protokol belədir. Əgər 40 yaşında yazılar, gəlməlidir, əlləri qızıl doktor. Heç bir problem yoxdursa, 5 ildən bir kontrol,
problemi varsa o probleme göre bəzi xəstələrə 6 aydan bir. Məsələn, xəstə gəlir, poliplərlə gəlir, yaşına görə ildə bir, 2 ildə bir kontrol edin. Mən inandırım sizi, kifayət qədər ay ərzində mən onlarla burada mədə xərçəngi və yaxud mədə aşqarlayırsınız. Bəli, oraları üzr istəyirəm, yox, bağırsağın xərçəngi aşqarlayıram. Bundan həkimin adı səsiniz gəlirmi? Hə, gəlir yəqin ki. Səsiniz gəlirsə bizə səslənin. Buyurun, buyurun doktor. Həkim işləyir regional hospitalda. Bu mən məlumat verim. Həkim işləyir regional hospitalda. Doktorun adı Namik doktordur. Endoskopist, kolonoskopiya və burdadır və bizim gastroenteroloqumuzdur. Mükəmməl bir həkimdir. Həqiqətən də gəlsən, bax qardaş, bax, indi ac qarnasızsa 2 saat ərzində pulsuzdur, gəlin. Mən bundan artıq nə deyim sizə? Sonra deyəcək, Mingəçevirdədir, regional hospitalda. Onu oyatma, o evə getməz. Analar, bacılar, bunun bu axşam evdə toyudur. Nay, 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 sən evə getmə. Arvad səni hey hey öldürəcək oy oy. Abi getdi, bunun evi yıxıldı. Mədəsi, mədəsi gül kimi idi, evini yıxdı, gəldi adam, heç deyil oldu. Ola bilər, xəstələr gələr. Biz yəni dediyimiz kimi pulsuz müayinəmizi edəcəyik. Okey, mən buradayam. Hələ ki buradayam, bir xəstə var artıq. Qardaş, qorxmayın, sizin anesteziyolojiyə girməyəcəm. Canlı yayındır. Canlı yayındır. Bir xəstəmiz də var, gastroskopiya xanımda, onu da indi sedasiya ilə eləyəcək. Ha, onu eləyərsiniz. Onu eləyərsiniz, artıq özünüz. Yaxşı, okey. Aha, kolonoskopiyaya girə bilmərəm. Bacı da mənə hara aparsın? Halkın arvadını oraya yıxın, mən kolonoskopiyaya nə tər girəm? Polat həkimi tanıyanlar, sən neyin adın Zaur, mən heç nə eləmədim, vallahi özür deyir, mən nə varım ki, bu adam deyir ki, görmədim nə deyir, mən deyir, mən kuram gələm başa, mən deyirəm sən deyir ki, ha? Dedim ki, xəyanət eləmişsən, dedə ancaq xaricdə eləmişəm, narkozu buranda deyir. Bak, mən ona nə eləyim, da onlar var deyə qoymayacaq, o yazıqı mən nə eləyim. Salam, necəsiniz? Çox sağ olun. Hədiyyəmiz var. Oy, beraber üçündür. Çok sağ olun. Ne çekmişsiniz? Çok sağ olun. Aybank sayfasıdır. Çok teşekkür ederim. Minnettarım. Sağ olun. Can, çok sağ olun. Başüstü, qadan alın. Bir burada otur, günə görəm. Canlı yayını bitirim, gəlirəm. Yaxşı, başa. Yox, yox, qadan alın. Mən iki xəstə salmadım. Can. Ona pensiyamı, yoldaşım da xərçəkdir. Mənə köməkliyir. Başüstü, başüstü. Nə haqqı, mən qresim var bunlar evim. Burada gözlə məni 5 dəqiqə gəlirəm yanıma. Hə, can. Hə, yaxşı ürəyim siz. Yaxşı can. Otur gözlə. Az bu nədir səndə bir mat gətirib 50 lirə bir şey çəkirsən sən. Nə eləməsən, nə hel eləyirsən. Ələşmən bilmərəm, bunun içindəki nədir? Şeydir. Nədir? Aç görüm hələ nədir, şəkil çəkmək olar, yoxsa yox. Əlimə verib şəkil çəkdirirlər, türkün məsələdir. Sonra da par paylaşırlar ki, Zahur bunu reklam elədi. Nədir bu, çıxart görürüm, nədir belə? Aaa, şeylərdir, belə şeylərdir. Bəli. Aaa, çox sağ olun, təşəkkür edirəm, minnətdarım, çox sağ olun, minnətdarım. Sağ olasın. Qarşı gözləyirəm. Hə, başın nə dönüm, otur, gözlə gəlirəm, ürəyim, gözlə gəlirəm, iki dəqiqə, orada otur, gəl. Həmşə mən sənməyimizə baxıram. Can, ürəyim sən mənim, otur, gözlə gəlirəm. Hə, indi canlı yayımı bitirim, gəlirəm, başın nə dönüm, yaxşı. Deməli belə, bizim regional hospitalda Mahmudov Vüsal Mingəçevirdə regional hospitalda bu ayın son 3 günü hansı günlər olacaqdı? Son 3. Hə, deməli may ayının 28-i, 29-u və 30-unda Mahmudov Vüsal'la burada olacaq. Travmatoloji, ortopedik problemləri olan bütün xəstələr buyurub müraciət edə bilərlər. Bəli, səhifələri izləyirsiniz. Regional hospitalı mən qeyd eləyəcəm, canlı yayımı indi yerləşdirəcəm. Bəli, və biz ötən dəfə də bizim səhifəmizə yazanları seçmişdiniz, çox sağ olun. Bugün dəvət eləmişsiniz onlardan böyük əksəriyyətini və onları da pulsuz müayinələr eləmişsiniz. Mən laboratoriyaya yenə yaparsam? Həkimimizlə görüşə bilərsiniz. Bayaq görüşdüm də, nə burada?
Günel Həkim nətərsiniz? Cəmaat sizi deyil, deyil, səni deyirlər, səni deyirlər. Çox sağ olun, doktor, çox sağ olun, var olasınız. Aha. Hocam, bura bir dənə deyin ki, bax, bura mükəmməl bir laboratoriyanız var. Bura, bu laboratoriyaya kimlər, hansı analizlərinə müraciət edə bilərlər? Bir-bir sayaq. Bir kimyəvi analizlər, klinik analizlər, seroloji analizlər, ginekoloji analizlər, sonra genetik analizlər. Yəni, bizim laboratoriyada yox bir sözü yox. Yəni? DNA testindən başqa hər şeyiniz var. DNT testindən başqa burada bütün analizləri verə bilərsiniz. Dəl, qanda nə var hamısını yoxlayırlar. Təşəkkür edirik sizə. Minnətdarıq, var olasınız. Və ötən həftələrdə də biz canlı yayımı yerləşdirəndə söyləmişdik ki, orada qeyd eləyin, yazın və sizin aranızdan seçim eləyəcəyik və burada özləri seçirlər. Bunu mən seçmirəm. Regional hospital seçir, dəvət eləyir və xəstələri burada pulsuz müayinə eləyirlər. Və indi də saat 2-yə qədər vaxtınız var. 2 saat ərzində regional hospitala müraciət eləyib gastroskopiya, yəni qarnınız acdır, mədəniz boşdursa, bunu pulsuz elətdirəcəklər burada. 2 saat ərzində buyurun gəlin. Bax, buradayıq, regional hospitaldayıq. Siz də 2 saat ərzində Mingəçevirdə yaşayanlar, əgər sizin də mədə, əslində Yevlaxdan da gələ bilərsiniz. Nədir? Yevlaxdan bura 2 addımlıq yoldur. Tərtərdən də bura 1 saatlıq heç, 1 saat olar da, hə, Bərdədən də bura yarım saatlıq yoldur. Kim Bərdədən, Yevlaxdan, yaxın ərazilərdən, Ağdaşdan, Göyçaydan 2 saata yaxın vaxtınız var. Yəni 2 saat vaxtınız var. Kim gəlmək istəsə həmən gəlsin, ac qarına, mədəsini yoxlatdırsın, getsin. Bu 1 qəpiksiz olacaq bunun hamısı. Regional hospital. Görmü bildirirəm, mən indi bunu yerləşdirəcəm. Mingəçevir regional hospitaldan gedir. Bizim burayla çox böyük bir əməkdaşlığımız var. Mükəmməl bir klinikanı görürsünüz qarşınızda. Gələn həftədə gələcəm. O birisi həftədə gələcəm. O birisi həftə, yəni mayın 28-29-u 30-u Mahmudov Vüsal'la gələcəyik bura regional hospitala və siz bura gəlib müayinələrdən keçə bilərsiniz, travmatoloji müayinələrdən. Mən sizə indi səhifəyə yerləşdirəcəm canlı yayımımızı. Orada yazın aranızdan gələn həftə üçün burada regional hospital tərəfindən seçimlər eləyəcəklər. Gəncədən də yaxındır, buyurub gələ bilərsiniz. Amma 2 saat vaxtınız var da, saat 2-də həmin vaxt bitir. Yəni 2-dən tez gəlin ki, 2-yə qədər qeydiyyata düşün. Hətta 2-yə qədər qeydiyyata düşsəniz, 3-ə qədər də onu eləyəcəklər. Yəni, qeydiyyat 2-də bitir. Qeydiyyat 2-də bitir. Ona görə də gəlin, müayinələrinizdən keçin. Öpürəm hamınızı və regional hospitalda təşəkkürümü bildirirəm.